Bizim ən ağır ürək xəstələrində məsəl ölüm riskimiz bu virusdakı ölüm riskindən daha azdır. Hmm. Yəni e, həmişə gənclər olur bizim bunu dostlarımız. Bəli, həkimlərimiz var, həkim yoldaşlarımız var, yolxanlar var, hmm. təzə yolxanlar var. Hmm. Yəni hamıları ilə söhbət edəndə, yəni biz e, bunu düşünürük, yəni həmişə məsəl bunu həfə alan, yəni bu xəstəlik adi qrip kimidir deyən insanlar xəstəlik yolxanda deyir ki, həqiqətən 2 günüm, 1 günüm Yəni ölüm qorxusundan keçdi. Mm -hmm. Yəni bunu yolxanlar deyir bizə mm -hmm. və gələcəkdə də bilmirik ki, yolxan insanlarda daha hansı fəsaddlar olacaqdı. Mm -hmm. Yəni bu bilmədiyimiz bir xəstəlikdir. Ona görə əlimizdə nə var, nə edə bilərik. Yəni şükürlər olsun ki, artıq gəl gələn həftədən bir çox ölkədə peyventləməyə başlayırlar. Mm -hmm. Yəni düzdür, nə qədən effekt alacağıq, almayacağıq onu heç bərabər görəcəyik. Mm -hmm. Amma bildiyimiz bir şey var. Yəni bu gün ən effektiv qoruyucu maska vasitə maskadır. Mm -hmm. Maska və məsafə. 2 metr məsafənizi və maskanızı da doğru şəkildə taxmaq, xüsusilə burunu örtəcək şəkildə. Yəni təəssürü olsun ki, bu gün insanlarımız hələ də buna reyyət eləmirlər. Yəni burnunuzu örtcəcək şəkildə maskanı taxıb və məsafəni qorudunuz zaman və mümkün olduğu qədər ziyarətləri minimum endirmək, qonaqlığa getməmək, ad günü keçitməmək, atanı, ananı ziyarət etməmək. Yəni mən şəxsən Həzrə yerlərinə toplaşmam. Bəli, təbii ki, onların hamısına çox ciddi riayət etmək lazımdır. Ben. Mən düşünürəm ki, buna riayət edən insanlar, xüsusilə maska taxan insanlar da Hı -hı. virusa yoluxsa belə virus yükü az olur. Yəni siz e, təmas etdiyiniz zaman birdən min dənə virus alırsınız. Maska taxdığınız zaman bu virus 100%-ə olur və yüngül keçirirsiniz xəstəliyi. Yəni yani, maska taxmaqınız həm sizin virusa yoluxmanızı önlüyür, həm də daha yüngül keçirməyinizi və evdəkiləri də daha çox qoruyur. Yəni ona görə e, yəni bu maska e, bəzən ədəbiyyatlarda peyvənd qədər qoruyur deyirlər.